bilan davom etamiz. Demak, 11-misolda bizga ketma-ket kelgan 3ta to'p sonining yig'indisi quyidagi sonlardan qaysi biriga teng bo'ladi? Demak, ketma-ket kelgan albatta 2 3 5 7 11 va hokazo ketaveradi. Demak, 3ta ketma-ket kelgan. Demak, oldin 3 arasini hisoblab ko'raylik. 2 plus 5 plus 3 qolib ketdi. 3. Demak, buni qo'shadigan bo'lsak 10 ga teng. Bizda 10 degan javob demak variantlarimizda yo'q ekan. Demak, bu Demak, endi bu uchalasini olib ko'ramiz. 3 plus 5 plus 7. Bo'lsa demak 15 ga teng bo'lar ekan. Demak, bu jami javob variantlarimizda berilgan ekan. Va bizdan shuni so'ragan ekan. 15 bizda to'g'ri javob hisoblanadi. Keling, demak 5 ni 5 ni 7 ni 11 ni ham olib ko'raylik. Demak, buni hisoblaydigan bo'lsak, bu 18, 18 ga 5 ni qo'shadigan bo'lsak 23. 23 degan javob bizda variantlarimizda yo'q ekan. Demak, bu ham hisoblanmaydi. Ya'ni bizda so'nggi javob 15 degan javob, ya'ni 3 ta ketma-ket kelgan natural son bizda, ya'ni tup sonlar ekan. Tup sonlar 3, 5, 7 hisoblangan ekan. O'ylashimiz bo'yicha, demak, mana shu sonlarimiz 3 ta ketma-ket kelgan tup sonlar hisoblanar ekan. Bu misolimizda javobimiz 15 ga teng bo'ldi va bu esa demak B variantda berilgan ekan. 2-chi misoldan davom etamiz. Demak, bizda 12-chi misolda ifoda berilgan ekan. Ya'ni 43 47 28 32 minus 18 63 27 sonları. Demak, shularning ayirmasi qanday raqam bilan tugaydi? Oldingi darslarimizda ham aytgandik, bunday ko'paytmada oxirgi raqam muhim hisoblanadi. Ya'ni mana shu uchalasini ko'paytirib olamiz oxirgi raqamlarni. Demak, buning uchun yozib qo'yib, demak 3 ga 7 ni, 8 ni va 2 ni ko'paytiramiz. Minus bu yerda demak 8 ni, 3 ni va 7 ni ko'paytiramiz. Demak, buni ko'paytiradigan bo'lsak, demak bu 21 ga teng, buni demak 16 ga teng. Demak, buning oxirgi raqami 21 ga 6 ni ko'paytiradigan, ya'ni oxirgi raqamlar muhim. 6 ga 1 ni ko'paytiradigan bo'lsa, oxirgi raqam demak 6. Mana shu ko'paytmaning oxirgi raqami 6 bilan tugaydi. Minus bu yerda demak, buni unga ko'paytirsak 24 kelib chiqadi, bu yerda 7. Oxirgi raqam muhim 7 4 28 hisoblanadi. Demak 8 hisoblanadi. Demak, buni hisoblaydigan bo'lsak, oldida demak 6'dan 8 oladigan bo'lsak bizga minus 2 kelib chiqadi. Bu noto'g'ri. Buning oldida qandaydir son bor. Undan qarz oladigan bo'lsak bu 16 bo'ladi. 16'dan demak 8 olamiz buning uchun. Va bu yerda 8 degan javob kelib chiqadi. Ya'ni oxirgi raqam bizda 8 bilan tugaydi. Bu esa demak bizda B variantda berilgan ekan. Tahlil qilib olaylik, ya'ni mana shunday misollar berilganda qanday raqam bilan tugaydi deganda savolimiz shunday bo'ladigan bo'lsa, oxirgi raqamlarni hisobga olamiz va amallarni bajarib javobni topamiz. Demak, bu misolimizda javob B variantda berilgan ekan. 13-chi misoldan davom etamiz. Demak, 13-chi misolda mana shu ifodamiz natural sonlar uchun quyidagi fikrlardan qaysi biri to'g'ri? Demak, javoblarimizda juft va tup son, tok va tup son, tok va murakkab son, juft va murakkab son. Buning uchun bu ifodamizni, ya'ni oxirgi raqamni aniqlab olaylik. Ya'ni buni oxirgi raqami. 5 ning 9-ini hisoblab ko'radigan bo'lsak, oxirgi raqamini, demak 9 ni 4 ga bo'lib ko'ramiz. 2 dan beradigan bo'lsak 8 1. Demak, qoldig'imiz 1 ga teng bo'ldi. Demak 5 ning 1-darajasini hisoblasak bo'lar ekan. Unda bizda
Yəni axırki mənfi ifadəmizin axırki rəqəm 6 bilan tugaydı ekan. İndi bu 6-nı hesablayıb görəmiz. Demək axırki rəqəm 6 bilan tugaydı ekan. Demək bizdə A variantda cüf və tup san hesablanıbdı. Bu ifadəmiz tox san hesablanmaydı. Çünki axırki 6 rəqəmi. Demək bizdə tox san degan cavab variantlarımız çıxıb gedədi. Yəni B da 90 deyib belgilənəkən bunu ala almayımız doğru cavab deyib. C da 90 deyib belgilənəkən bunu ham ala almayımız. Z, A və D variant qaldı. A variantı demək cüf son deyib belgilən və tup son deyib belgilən. Demək bizdə bu cüf son hesablanadı əlbəttə. Ləkin tup son hesablanmaydı. Tup son bol almaydı bu ifadəmiz. Demək onda A variant ham çıxıb getədi bizə. D variant qaldı. D variantda cüf və mürəkkəb son. Demek D variantımız bize doğru bulalım. Şimdi bu yerde cüfsan elbette hesablandı. Ahir gerek ama 6 bilen tügeydi. Mürekkep son. Mürekkep sonlar bilişimiz gerek. Bula 2 t'den artık bölücüge iye bulgen natural sonlarının mürekkep sonları değil. 2 t demek bölücüge iye. 6'ını, ahir gerek ama 6'ını aladigen bulsak. Elbette bu. 2-ga bo'linishi mumkin yoki 3-ga, 2-ta va undan ortiq bo'luvchiga ega. Bular murakkab son hisoblanadi. Demak, bizda to'g'ri javob D variantda berilgan ekan. Ya'ni biz tahlil qilib olaylik bu misolda. Demak, javob variantlarimizni chiqarib tashladik. Ya'ni 6 ni oxirgi raqam bilan tugaydi. Shu oxirgi raqam orqali biz to'g'ri javobni keltirib chiqardik. Variantlarimizni esa chiqarib tashladik. Birinchidan va bizda D variantimiz bizga doğru cevabını veriyordu. 14. misalda devam etmemiz. 14. misalda mənşi ifadəmiz. Natural sonlarının kaysi rakam bilen tügeydi. Demek biz bunun için 11'nin 6. derecesini hesablaşmamız gerek. Demek biz de ahirge rakam 1 bilen tüge yaptı mı? Demek bunun ahirge rakamı elbette 1. Her kandı sonun ahirge rakam 1 bilen tügeydi gen olsa onu dereceliğe aşıradigan bulsak, ahirgi rakam 1 tekrarlana veredi. Şunun için ham, biz bu ifadamızda bunun ahirgi rakamı 2 ve 1 geteyin de bağlamız. Kandaydır 1 geteyin. Alınan sonlar bak. Minus 5. Demek 2'ye 1'ni köpeytiradigan bulsak, 2 kelip çıxadı bizde. Ahirgi rakamı 2 oldu. Oldu da kandaydır son var. Ve minus 5. Ve bunu aldı da demek 2'den 5'ni oladigan bo'lsak, hozir minus 3 kelib chiqadi. Bu noto'g'ri javob. Bunday hisoblanmaydi. Ya'ni buning oldida qandaydir son bor va undan qarz olib bunga beradigan bo'lsak, 12 bo'ladi. 12 dan 5'ni oladigan bo'lsak, 7 ga teng. Ya'ni oxirgi raqam 7 bilan tugaydi. Bizda shuni so'ragan edi. Qaysi raqam bilan tugaydi degan edi, 7 bilan tugaydi. Bu esa demak, A variantda berilgan ekan. Demak, 15-ci misaldan devam etmemiz. 15-ci misalda 2-də natural sonunun yığındısı 15-ə teng. 2-də natural sonunun yığındısı. Gəlin şunu A plus B-ni 15-ə teng deyib alayırıq. Və bu yerdə onların köpəytməsi quyidagi sonlardan qaysı biriga teng bolışı mümkün. Teng boladı deyibdi. Bunun üçün A-ga demək ixtiyari qiymətlərini alıb görəmiz. Yəni 1-ni aladigan bolsak, B-miz demək bizdə 14 boladı. Yəni ikkalasının yığımız 15-ə teng. A-ga demək 2-ni aladigan bolsak, B-miz 13-ə teng. A-ga demək 3-ni aladigan bolsak, B-miz 12-ə teng. Və hakazo təkrarlana verədi və sonqidə bizdə demək sonqidə B A-miz demək 14 teng bo'lganda, B-miz esa demak 1 ga teng bo'ladi. Va keling shuni yozib qo'yib, bu yerlarni ham A ni 4 bo'lganimizda B-miz 11 ga. Axir kuzda takrorlana beradi. Demak, mana shu 4 talasini hisoblab ko'ramiz. Demak, va bizdan A va B-ning ko'paytmasi qaysi sonlarga teng bo'lishi mumkin? Buni ko'paytmasi, demak, 1ga 14 ni ko'paytiradigan bo'lsak, demak, A va B ni ko'paytmasi bu yerda 14 ga teng. Bu yerda esa A va B ning ko'paytmasi
26 gətirin. Bu yerdə isə A və B-nin köpəltməsi 36 gətirin. Bu yerdə isə A və B-nin köpəltməsi 44 gətirin. Etibar qaratın. Mən şulardan qaysı birisi cavab variantında belgən bolsa, şu cavabını doğru deyib alsangiz boladı. Yəni, 14 bizdə cavab variantında belməyən ekən, bu hesablanmaydı ekən. Və 35, demək bizdə 34, 35, 36, 37 cavabları belməyən ekən. 26 tam belməyən, 36 belməyən ekən, 44 belməyən ekən. Demək, bu yağını hesablanıb oturuşam şərt deməsi ekən. Yəni, bizdə ixtiyari sanlarımız 3 və bumuz 12 gətirin bol gən ekən. Və 36 deyən cavab bizdə doğru cavab hesablanadı. S variantda belirgən ekən. Əgər bu yağını hesabla deyən bizdə kətdə sanlar gəlib çıxa verədi. Yəni, bizdə son qəqimət 36 gətirin oldu. Bu isə S variantda belirgən ekən. 16-cı misaldan davam etəmiz. 16-cı misalda, demək, qaysi fikirlər hər daim doğru boladı deyəbdi. Mənə işləyişini görüb durub sizlər. İndi bunu düşündürüb ötəmə. Bu variant doğru hesablanır. Səbəbi, fəqat 3-də natural bölücəyə iyə bölgən son, birar top sonun kvadratı hesablanır. Demək, bunun yoxşaş misalını, yəni bizdə, birinci misalımızda mənə şunu bizgə saval tərikəsində bergən idi. Bu yədəsə cavab variantlarında kəri yaptı. Birinci misalını körə deyən bolsəngiz, mənə şu ifadənin xud özü hesablanır. Bu yerdə birinci misalımızda 49 deyən cavab doğru çıxadı. Demək, bu yerdə B variant doğru hesablanır. A variant demək bizdə xata. İspatlayımız, 2-də top sanlarının köpəltməsi 90 bolədi. Mənə top sanlarını körüb dövsək, 2, 3, 5, 7. 2, 7-ni köpəltirə deyən bolsək, 14 gəlib çıxdı. Bu 14 deyən cavab bizdə 90 eməz, cüvsan hesablanır. Demək, bu A variantımız xər daim xəm doğru bolməkdi ekən. S variant, bəlkə tupsanlar 90-lardan ibarət. Bu yerdə isə 2 cüvsan xüsablanadı. Demək, hər daim xəm bəlkə tupsanlar 90-lardan ibarət bolməz ekən. Şunun üçün xəm S variant xata xüsablanadı. D variant getibar qaratın, 2-də tupsanların yığındısı cüvsan bolədi deyəbdi. Yox, bu cüv xəm, 90 xəm bolışı mümkün. Mənə tupsanlar, tupsanların 2-yə 3-nü qaşadı gəməsək 1. Demək, bu yerdə cüvsan deyəbdi, 90 bizdə gəlib çıxdı. Cüvsan xəm kəlib çıxadı. Fəqət cüv və taxsan xəm kəlib çıxışı mümkün. Demək, bu yerdə fəqət cüvsan kəlib çıxməkdir. Taxsan xəm kəlib çıxışı mümkün. İki də tupsanlarının yığımdır. Demək, bizdə D variant xəm xata. Yəni, xata cavablarını çıxarıb təşirsək, xəm bizdə doğru cavab görünüb qalədi. Demək, bizdə 16-cı misalda B variant doğru xüsablanədi. 17-ci misaldan davam etəmiz. Demək, bizdə 17-ci misalda qüydəki cümlələrdən Qaysiləri nadoğru deyəbdi. Demək, etibar verin. Birinci də demək, əgər natural son 6-gə bölünsə, o xalda 12-gə həm bölünədi. Demək ki, bu mülaxəzəmiz nadoğru. Səbəbi, addi günə, yəni, 6-gə bölünədiyən natural son. 6-nı özünə alaylıq. 6, demək, 6-gə bölünədi. Cavabı 1 çıxadı. Ləkin, 6 12-gə bölünməkdir. Şunun üçün xəm, demək, 6 qəndəydir? Məsələn, biz 6-nə aldıq, natural sandıq, şu 6-gə bölünədir, ləkin 11-gə bölünməkdir. Şunun üçün bu mülaxəzəmiz natoğru, bizdən natoğruların sonra yenidir. Demək, birincisi, girişim mümkün ikən. Əgər natural san 12-gə bölünsə, Bu xalda U 6-gə xəm bölünədi. Natural son 12-ni alaylıq. 12-ni özü 12-gə bölünədi. 1 gəlib çıxadı. 12 isə 6-gə xəm bölünədi. Demək, bu ifadəmiz hər daim doğru bolədi. Bizgə demək, natoğruları gərək bolədi. Birinci natoğru boldu. Əgər natural son 12-gə bölünməsə, o xalda 6-gə həm bölünməkdir. Bu demək, natoğru. Səbəbi, addi günə natural son deyib 6-nə aləyilik. 6, 12-gə bölünməkdir. Bu yerdə xəmə etkən edik. Çünki bütün sonlardan çıxıb getədi. Bizgə bölünədi gəni kərək. 6, 12-gə bölünməkdir. Ləkin, 6, bu yerdə 6-gə bölünədi. Demək, 12-gə bölünməsə, o 6-gə həm bölünməkdir.
Bu noto'g'ri. 6 natural son 12'ye bölünmese 6'ya bölünedi. 1 kelib çıkadı. Demek bu ifadamız ham noto'g'ri. Eğer natural son 6'ya bölünmese u holda 12'ye ham bölünmeydi. 6'ya bölünmese demek natural sonda 5 nolaylik. 5 6'ya bölünmeydi. 5 12'ye ham bölünmeydi. Bu demek her daim doğru bo'ladi. Demek bizden noto'g'rilarni so'ragan edi. 1 ve 3 degan cevap bizde doğru cevap bo'ladi. Bu ise D variantda belirgen ekan. 18. misaldan devam etmemiz. 18. misalda 13'nin 5. derecesi minus 13 ne? Demek 10'ya bölgendeki kaldığını tapışımız gerek iken. Bunun için aldın. Demek biz ya ahırki rakamını tapabalaylık. Yani 3'nin 5. derecesi ya aşırıp görmemiz. Yani bir işini her 4 derecede tekrarlanan için 4'ye bölmemiz. Yani bu yerde 1'den itedi. 4 buladı ve 1 kaldı kaladı. Demek biz 3'nin 1. derecesi, yani bu 13'nin 1. derecesi degenim, 13'nin 1. derecesinin ahırki rakamı demek 3 bilan tügeydi. Ve minus 13. Demek bunu aldı da kaç 1'e degen bolsa aldığındaki son, demek bu ham 13 buladı. 13'ten 13'ten ona degen bolsak 0 gelip çıkardı. Demek ahırki rakam 0 bilan tügeydi. Ve bu 0'ni 10'ya bölgenimiz bu yerde 0'ya teng bo'ladi. Yani ahırki rakamlarını hesaplayıp koysak bo'lgani bu misalımızda. Yani 0 degen cevap bizde A variantta belirgen iken. Yani kaldık 0'ya teng bo'ldu. 19. misaldan devam edemiz. 19. misalda demek biz hemen şu ifademiz ifade son quyidagi sonlardan kaysi biriga ko'paytirilsa uning natural bo'luvchilari sonu 2 marta oshadi. Demek natural bo'luvchilar sonini hozir hisoblaymiz. Ya'ni katta harflar bilan yozib qo'ydim. Boshqa harflar bilan natural bo'luvchilar sonu demek bizde derecesiga 1'ni qo'shamiz. Ya'ni bunun derecesi de 1 turibdi. Bunun derecesi de ham 1 turibdi. Bunun derecesi de ham 1. 11'in derecesi de ham 1. 19'un derecesi de ham 1. 23'ün derecesi de ham 1. Demek bu yerde ham 2, 2, 2, 2, 2. Demek cami bizde 10 kelip çıkarırken. Demek bu aldingi halatı, yani ben şu ifadamızını 2 mertte aşırılışı gerekirken. Demek bunun için ne maklamız? Bunu 2 mertte aşırış için bizge ne gerek? Yani cevap variantları itibar verin. 11 B variantımızda ise 7 C variantımızda ise 2 D variantımızda ise 3. Demek hazır biz 2'ni bu yaka köpeytir edigen bolsak 2'ni bu yaka köpeytir edigen bolsak gelin A variantına getirelim. 11'ni köpeytir edigen bolsak bu yerde yani 3. ifadamızda 11'nin kvadratı bu yerde 2 aylanıp getirdi. Bu ise demek 3'ni beredi bizge. Demek bu 2 mertte aşmaydı bunda. Hesaplayıp göre bulsak bana bu yerimiz 2, 4, 12, 12'ye 4'ünü köpeytir edigen bulsak 48 gelip çıkadı. Demek 2 beraber artgeni yok bizde 2 mertte. Demek bu varın hata. Bu misalımızda doğrusunu açsam bu yerde özünü bir edigen sonlar hata. Yani 7 bizde var mı? Bu ham çıkıp gitti. Çünkü 7'nin kvadratı bo'ladigan bo'lsa u 2 beraber aşmaydı. Bir de 2 ham var. Variantalda 2 ham var. Bunu çıkartıp taşıyoruz. Yani bizde 3 degen cevap doğru cevap bo'ladi. Sebebi bu yerge demek 3'ünü köpeytir edigen bo'lsak göre edigen bo'lsak demek indi bu yerde yine köpeytirilgen bo'ladi. 1 plus 1 bo'ladi. Ve bu yerimizde 2 kelip çıkadı. Bu ifademizin özü 10'ya teng idi. Bu yerimiz 2. Demek 10'ya 2'ni köpeytir edigen bolsak 20 kelip çıkadı.
Demek bizde D variantımızını, sonumuzu ifadamızga koyganimizda 2 marta açtı. Bizden şunu sorayan idi. Yani bizde D variant doğru cevap hesaplanadı. 20-ci misaldan devam etmemiz. 20-ci misalda mən şu ifadanı 6-ya bölgendeki kaldığını tapışımız gerekir. Demek ki, 6-ci misallarımızda ham etkenimizdik. Bunun demek ki, ahirki rakamlarını hesaplayalımız. Yani 7-nin 3-cü dərəcəsini hesaplayalımız. 7-nin 3-cü dərəcəsinin ahirki rakamı demek ki, bizde 3 bilen tügeydi. Ve bu ifadamızda ahirki rakam demek ki, 7 bilen tügeydi. Eğer bunu koşa digen bolsak, ahirki rakamı 0 bilen tügeydi. Yani 10 gelip çıkadı 1. Bizde gerek yemez. Ahirki rakam 0 bilen tügeydi. Yani biz eğer 0'ni 6'ya böyle digen bolsak, 0 gelip çıkadı. Ve bizde bunday kaldığımız yani 0 yeteğim oldu. Bunday cevap ise D variantta bilgen iken.